Ermənistanda Paşinyanın istifası tələbi ilə aksiyalar keçirilir. Müxalifət hərəkatının üzvü Gekan Manyukyan aksiya iştirakçılarını parlament binasına arxa çevirməyə, bununla da dırnaqarası hərəkətsiz quruma münasibətlərini nümayiş etdirməyə çağırıb. Onun sözlərinə görə vergi ödəyicilərinin hesabına maaş alan deputatlar vətəndaşların hər şəraitinin yaxşılaşdırılması üçün heç bir iş görmürlər. Qafanda da Başnazir Nikol Paşinyanın istifası tələbi ilə miting keçirilib. Aksiya iştirakçıları bildiriblər ki, Paşinyan hökuməti ölkəni dərin bir böhrana və xaosa gətirib çıxarıb. Dövlət idarə etmə sistemi işləmir. İştirakçılar ölkənin sabitliyə və səmərəli işləyən bir dövlət sisteminə ehtiyacı olduğunu, bunun yalnız Başnazir və bütün komandasının istifaya getməsindən sonra ola biləcəyini bəyan ediblər. Orxan Qurbanov, Baku TV.